Salam, sizinlə kanal Texno Qədri və mən Sahil Rəşidli. Olur mu sizdə yeni çıxan konseptual bir device'a baxırsınız və fikirləşirsiniz, görəsən bunu nə üçün dizayn ediblər? Bir müddət keçdikdən sonra anlayırsınız ki, bunun təyinatı nə üçündür? Məsəl üçün Galaxy Fold modelini götürək. Görünüş isə iki ekranlı lazımsız bir smartfona bənzir, amma ki Galaxy Fold ilə siz YouTube'da istədiyiniz videonu daha geniş ekranla izləyə və oyunları oynaya bilərsiniz. Bu isə Asus ROG Zephyrus 15 modelində də vardır. Əvvəlcədən bu isə bir oyuncaq kimi gəlir, amma sonradan İkinci ekranın sizə nə qədər faydalı olduğunu anlayırsınız. Bugün biz iki ekranlı notebooka baxacaq, ikinci ekranın nə işə yaradığını və kimlər üçün dizayn olduğunu dəqiqləşdirəcəyik. Bu notebookda üç xüsusiyyət vardır ki, onu xüsusi edir. Birincisi, konstruktivliyi, soft və əlbəttə ki, onun gücü. Birinci, əlbəttə ki, gözə çarpan xarici görünüşündən başlayaq. Bağlı olduğu halda baxdıqda heç bilmək olmur ki, bu game notebookudur. Amma logotip əlbəttə ki, görünüşü ilə hər şeyi izah edir. Maraqlısı ondadır ki, portlar standart şəkildə düzülməyib. Birincisi, portlar notebookun hər üç tərəfində vardır. İkincisi, şarj portu hardasa qırağda deyil, ortada yerləşir. Ən əsası notebooku açanda sizdə zövq və çaşqınlıq yaradır. Əsas məsələ isə displeydir. Notebookun qapağını qaldırdıqda ikinci display 13 dərəcə yuxarı qalxır və ikinci displeyin alt hissəsində kulerə yerləşir. Yeri gəlmişkən, bu maraqlı bir həldir. Həm də korpusun içində 5 mis boru və 4 böyük radiator vardır. Hələ bu hamısı deyil. Çox güman ki, siz eşitmişsiniz, prosesin effektiv soyudulması üçün kimyəvi maddədən istifadə olunur. Bəli, bu termopastadır. Amma bu notebookda qeyri-adi termopastadan yeni brenddən, yəni maye formasında olan metaldan istifadə olunur. Əlbəttə ki, əvvəllər bu növ soyutma sisteminə yalnız professionallar overclock elədikdə istifadə edirdilər. İndi isə sizə ana plata barəsində məlumat verim. Gördüyünüz kimi yer az olduğundan ana plata bütün boş yerləri tutub və buna görə ana plata qeyri-adi formada alınıb. Əlavə olaraq burada 2 NVMe yuvası vardır və notebookda olan SSD M.2 sürəti rəsmi məlumata görə 3403 GB saniyə təşkil edir. Amma operativ yaddaşda Asus biraz güzəştə gediblər, 16 GB ana platada yerləşir və əlavə etmək üçün cəmi bir yer saxlanılıb. Qutunun içində iki qida bloku yerləşir. Birincisi gücü 240 wattlıq oyun üçün və daha ağır işlər üçün nəzərdə tutulub. İkincisi isə gəzintidə komfort iş görmək üçün 65 wattlıq qida blokudur. Əlavə olaraq qutuda web kamera da vardır. Amma bu o deməkdir ki, notebookun özündə kamera yoxdur. Amma bunun öz plusları vardır ki, web kamera full HD çəkir və notebookda əlavə yer tutmur. Ümumiyyətlə, ROG seriyası öz aksesuarları ilə çox məşhurdur və bol çeşidlidir. İstədiyiniz aksesuarları isə bizim mağazadan, Texno Qədri-dən əldə edə bilərsiniz. Qeyd edim ki, bizdə hədiyyələr çoxdur. Display əlbəttə iki komplektasiyada olur. Ya Full HD 300 yenilənmə tezliyi ilə və 3ms ilə və yaxud 4K matrisa ilə 60 Hz yenilənmə tezliyi ilə. Burada əlbəttə ki, Asus ROG bizə seçim verir. Oyun sevərlər üçün 300 yenilənmə tezliyi ilə, dizaynerlər üçün isə 100% Adobe rəng tonları ilə. Birincisi, ikinci display çox böyükdür. İkinci display MacBook'un displayindən 2 dəfə nazikdir. ROG ScreenPad Plus ölçüsü 14 düyümdür və 4K-nı dəstəkləyir. Qeyd edim ki, ikinci display hər iki komplektasiyada 4K-dır. İkinci özəlliyi mat ekrandır və 13 dərəcə açılmağı iş zamanı heç bir narahatçılıq yaratmır. Ən əsası isə ikinci display sensorludur. İkinci ekran keyboardun üstündə yerləşdiyi üçün istifadə etmək daha rahatdır. Əlbəttə ki, ikinci ekranı siz həm dizayn işləri gördükcə köməkçi kimi istifadə edə bilərsiniz, həm də istədiyiniz filmi izlərkən sosial şəbəkələrdə yazışada bilərsiniz. Siz həm də ROG ScreenPad Plus üçün Microsoft Store-dan istədiyiniz applicationları yükləyə bilərsiniz. Parametrlər bölməsinə keçdikdə seçimimiz 2 dənə olur. Ya 8 nüvəli Core i7 və yaxud Core i9 10-cu nəsil. Ekran kartı isə burada RTX 2070 və yaxud RTX 2080 Super Max-Q dizaynında olur. Əlavə olaraq Wi-Fi 6 və Bluetooth 5.0-ı dəstəkləyir.
RTX 2070 ile istediğiniz oyunları yüksek FPS ile oynayabilirsiniz. Bütün oyunların FPS performansı YouTube'da stop düğmesini tıklayarak daha dəqiq bakabilirsiniz. Nəzərinizə çatdırım ki, biz hər həftə yeni videolarla sizə kompüter aləmindən məlumat verəcəyik. Yenilikləri qaçırmamaq üçün kanalımıza üzv ola bilərsiniz. Bu həftəki hədiyyəmiz sizə GameMax brendindən headset və mouse olacaq. İştirak etmək üçün YouTube kanalımıza üzv olub, komment bildirmək yetər. Sizinlə mən, Sahil Rəşidli, yeni görüşlərə dək.